بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وصلى الله على محمد وآله الطاهرين أعوذ بالله من الشيطان الرجيم قال رب انصرني بما كذبوني آية أوتوز يدي Mümmən surəsində keçmiş ayələr Nuhdan sonra başqa qomun tarixini yığacam şəkildə Allahu Taala buyurur. Buyur Nuhdan sonra peyğəmbər göndərdiyox bir qoma istərsə Hud peyğəmbər ola, istərsə Salih peyğəmbər ola. Qoumləmi müxtəlif müxalifətlərlə, müxtəlif cəhətlərlə müxalifət eddilər. Bəzən vəhyi sual altına apardılar. "Əstan vəhyi yoxdur. Vəhyi olsa da insan vəhyi olmaz. Bəşər peyğəmbər ola bilməz." Bəzən vəhyin məzmunun, məzmunun sual altına apardılar. Qiyamət ola bilməz ağıldan uzaq bir fikirdi və başqa tənqidçilər bu qom moxalifətini ibraz etdilər, danışdılar. Birisi çi peyğəmbərlər dəvət elidlər bil hicmə vəl möizətül həsənə. Həm hicmənin, həm möizənin, gözəl möizənin həm sözlərinə sübut gətirirlər ki, insanların ağlını aydınlıq gətirsin. Həm mövzə verirlər ki, insanların qəlbilərini yumuşatsın. Və həm ağləq dadə. Bun sübutlü bir sözlərdir. Məhtəvanın kənarında sübut da var və həm qəlbin qidasıdır ki, insana qəlbini yumşaldır və hərəkət elməyə vadar edir. Ayrı ifadə ilə vəhyi həm yol gürsədir, həm yol aparmağa kömək eləyir. Həm insana göz verir, həm insana ayaq verir. Göz verir insan görsün, ayaq verir insan gəzsin. Amma goumlələr xüsusilə qomudakı olan cəmiyyətlərin içində mələ onlarçı ləzzət parəsliqdə cumublar onlarçı nüfuz dairələrinə ləzzətlən şəhvətinən şöhrətlən birləşdiriblər bu Bir cür adamlar adətən dururlar peyğəmbərlərin müqabilində işləri də yoxdur peyğəmbər haqq deyirə haqq u batil bəhsidəyi buc bunların şəxsi mənfəətlərinə uyğun gəlmir bunların şəxsi zindəjanlıqları ilə həyatları ilə uyğun gəlmir ona görə bu müxalifət edirlər bu müxalifətlərin axırında peyğəmbərlər buyururlar ki qala rabbun sorni be ma kəzəbud allah rabbim mənə çöməylə Bunun muqabilində ki, onlar danırlar. Yəni onların danmalarının muqabilində sən mənə kömək elə. Burda ba bəma kəzə kəzbunida muqabilə mənasındadır. Yəni onun əvəzinə bu muqabilində ki, məni danırlar, sən mənə kömək elə. Mümkündür ba burada ə, ə, ərəb dili bilənlər bilirlər istəana mənasında ola. Yəni o vasile ilə çöməyləki danılır. Yəni bir nə o ilə cəmaət görsün bunların danmaları şəhvətdəndir. Buların danmaları şəxsi mənfəətdəndir. Buların danmaları öz həyat tərzlərini qorumaq üçündür ki, öz həyat tərzlərində ancaq öz nəfslərinə qulluq eləməkdir. Ona görədir. Buların danmaları ilə mənə çöməylə. Bir mənası budur. Bir mənası da budur ki, bunların dammalarının müqabilindəsən mənə kömək elə. Mən tac qalmayım. Pas bir mənası Allahdan kömək alma dey. Buların müqabilində ikinci mənası budur ki, bunların dammalarını da mənə köməkçi qərar ver. Bu da heç bir bədid məna deyil. Çünki Quran bürurü jüələr və yerlər Allahın qoşunudur. İnsanın danmağı da bəzən Allahın qoşundur. Bəzən insanlar aydın həqiqəti dananda başqalarının gözü açılar. Bəzən insanlar görüsən öz şəxsi menfaətinə naqədə can atırlar, lakin başqalarının müşkilətlərinə heç bir e, ürək yandırmırlar. Bular e, bu can atmalar, o ürək yandırmamalar özləri həqiqət göstərəndir. Deyil bunların dammalarını bir növlə cəmaatın gözün açsın. Bunların dammaqları sənin qoşunun olsun. Danıllar zahirdə mənim müqabilimdə istilər dursunlar. Amma sən istəsən bunların dammaları da sənin qoşunun doları, mənim köməkçim olar. Bir məna budur. Bir məna da budur ki, dammalarının müqabilində mənə kömək elə. Hər halda peyğəmbər Allah'a dan çəmstir, dua edir. Allahu Taala da fauri cavab verir. Qalə amma qəlilən çox az keçməz. Ləyus behun nadəmin. Bunlar peşman olarlar. Səhər dururlar, görürlər ki, səmavis hayəgə bir gödən bir səsi, bala səsi buların hamısını hala çilibdi, hamısını dünyadan aparıbdı. Və bu peşmançılıqlarına səbəb olarkı biz həqiqətləri niyə dandıq? Rəsulun sözündən niyə çıxdıq? Qiyaməti öz başına niyə dandıq? Niyə öz şəxsi, müvəqqəti mənfəətlərimiz üçün əbədi həqiqətləri, aydın, aşkar həqiqətlərin qabılında durduq? Fə xəzət humu sa'i seyahatul hac buların hamısını seyahət tutar amma haqqinan bəzən bisra səmavi hadisələr var arz yerdəki hadisələr var bu təbii hadisələrdir təbii hadisələrin içində mümkündür birinə ziyan ola bu ziyan əbədi ziyan deyə buna termincə deyirlər çölcədə olan ziyan, bel əraz ziyan. Yəni zatan ziyandəy. İndi e, bir sıra insanlar o, müvəqqət ziyan görürlər, o bəla ziyan görməsi dəy. O dünyada e, bir sıra təmizliklər, bir sıra hadisələr səbəb olur. Məsələn o binaçi, o bina möhkəmdəy aradan getsin. Bu bəla bina zəlzələsi dəy. Bu zəlzələ bəla üçün gəlmi, müsibət üçün gəlmi. Bu hadisədir, təbii hadisədir. Amma bir sıra zəlzələlər var, bir sıra səmavi hadisələr var. Bunlar həqiqən gələr, yəni hesablan, hansı yerə gəlsin, hansı zaman gəlsin, çimləri tutsun, fə əxzetu molar tutdu. Bu fərqdir o təbii hadisəninçi o zatan şerrdəy. Obisra ziyanlar kənarında var, amma ümumi e, cəmiyyətə ümumi bu təbiətə xeyri vardır. Lakin bisra bəlalar var insanın əməlindən irəli gələr. Ço buyurur belhəq haqq. bu haqq-ı nəncələr, yəni hesab olunmuş formada gələr, proqramlı formada gələr. Kimə aid olsun, hansı məkana aid olsun, hansı zamana aid olsun. Bu bəla daha yaşqırını tutmaz. Bu bəla faqat günahçarı tutar. Bu bəla faqat onu ki hadisələrdə haqqin müqabilində dayanıb tutar. Buru fəcəəlnauhum qusaən. Vaxtibü seyhe semavi seyha gəldi bu qoma bunlar çevrilərlər olarlar qurumuş ot. Qusa qurumuş ot adıllar ki sel gələndə sular axanda, çaylar axanda o yarpaq u qurumuş otlar, köpklər e, suyun üzərində e, axallar gedərlər. Ona deyirlər qosa. Deyir buları ona çevir ruh. Bu insanlar ki etirazlı dilləri var idi, bu in insanlar ki şəxsi həyatlarında cuyo ey şunuşun içində yaşayıdılar, çevriləllər olallar qosa. habu'dan lel qom zalimin uzaqdur rahmetdən allahın rəhmetindən zalim qom uzaqdır burda istəyirəm məsələni fəqat bu qəuma aid eləməsin belə deyək ki bu qom şəxs qom yəni indi samud qomu deyə ya xod ad qomu deyə Salih peyğəmbərin qovmudur, ya Hud peyğəmbərin qovmudur, bu şəxs buna aiddir. Deyir, yox, hər kim zalimdə Allahın rəhmatindən uzaq olar. Bu bir qanundur, bu bir sünnədir ki, ilahi rəhmat zalimnən gorağa çəkilər. Zalim ilahi rəhmatə çatmaz və ilahi rəhmat o xüsusi rəhmatlar çə Allahutaalın ə yer üzündə var idi. Bununla insan inkişaf edir. Bununla insan nəcət tapar. O ilahi rəhmətlərlə insan rusht prosesində hərəkət edir. onlardan məhrum olar. Fəbə udən lilqumin zalimin. Bu ayələr arzəladux yahud samud gəmaydi. Çün samud gomonun bəlasə hamandı ki bu ayədə gətiribdi. Seyhə səmavi seyahət Çibisra ayələrdə quranda səmavi seihani araşdırırsınız, görürsünüz Samud qomayıdı. Bəzi mufəssirlər deyirlər, yox, Nuhdan sonra adətən Ad qomun Allahutaala gətiribdi. Hud peyğəmbərin qomunu. Baş bu lar da mümkündür, Ad qomuna aid ola. Amma ayələri Ad qomun da araşdırırsınız, görərik ki, buların bəlaları 7 cündüz və 7 gecə ya 8 gecə idi. Ona görə e, bu olaraq aid ola bilməz və ayəyə uyğun budur ki, bu qömə samudayid. Allah mutal davamında vurur ki, "Son men şə'nəmin bədəhəm qurunən axirin." Sonra biz bunlardan sonra başqa cəmiyyətlər gətirduq, yaratdıq. Yəni Bu alamda insan bir-birindən alınca qovumlar, cəmiyyətlər bir-birindən alınca gəlirlər. Bu dünyada imtahan meydanıdır. Bu qovm imtahandan çıxır, ya imtahandan çıxmır, sonra biz ayrı qovmu, ayrı cəmiyyəti yaradırıq, ayrı cəmiyyəti gətiririk ki bu cəmiyyətlər, bu qovumlar bir əcəlləri vardı. O acəldən qabağa düşməzlər, o acəldən dalıya düşməzlər. Ma təsbeqū min ummetin acələha. Heç bir ümmətin, heç bir qomun acəli qabağa düşməz və ma yəstəxirūn və dalıya düşməz, təxirə düşməs. Bu içində necə şəxsən acəli var? Qomun da cəmiyyətində acəli var. Qur'anın əcib sözlərindən biridir. Fərd xəstələnə bilər, ölə bilər və bir əcəli var ki, Qur'an burur bu əcəl 2 modeldir. Əcəl-i musamma var, əcəl-i muallaq var. Bir əcəl var ki, hamı öləcəkdir və Allahın elminə də aydındır, insanlar öz ixtiyarı ilə nəcrləcəklər bu acəl məsəmadə 20 ra acəllər var acəli müəlləqdir insan əjərləndə yəni əjər bu işləri öz ixtiyarı ilə görsə ömrü uzanar ömrü qıssalar əjərləndə Allahu Taala bu əjərlərin də cavabını bilir ki bu olacaq ya olmayacaq insanın öz ixtiyarı ilə insan bu yolu seçəcək ya seçməyəcək o əjəl müsammaddir. Məsələn bir maşın vaxtı zavotdan çıxır. Bunun ömrü aydındır. Təbii bu maşın qalsa bu adi sürətlərlə, normal sürətlərlə 50 illikdir. Lakin əgər bunu çox ehtiyatla sürsələr bu 60 il olar. Lakin bunu bir növlərləçi ehtiyatsız sürəlsə daşlıqlıqlarda sürələr sürətə diqqət eləmirələr bu onlar 30 il ömrü. Bu əcərlər muallaqdır, əcəli muallaqdır. Amma bu əcər nəcür baş verəcəkdi, Allahın elmində var. Allah gələcəyi bilir əcəri dəri Allahda. Bizdə əcərdir. Əgər belə olsa belə olacaqdı. Əgər belə olmasa belə olacaqdı. Bu loh mahf və isbat deyirlər adına. Çi bu insan bucür yaşasa ömrü bibələmdir. belənti yaşasa ömrü bibələmdir. əgər dərman işlətsə, müalicələsə özünü uzun ömrü qalacaqdır. əgər dərman işlətməsə, müalicə eləməsə, bucür xəstəliklə davam tapsa 2 ildən sonra öləcəkdir. bu acəli idi. amma bu inşallah mutaz gələcəyi bilir. insan öz ixtiyarı ilə hansını seçəcəkdir. ona görə insanların ömrülərinin qət, iyiliğini də bilir. Gətir e ömrün mənası cəbrdədir. Allahın bilməğı budur ki, cərə insan bu işi görə. Allah bilir insanın ixtiyarı ilə bilir. Çin insan öz ixtiyarı ilə bu işi görəcəkdir. Öz ixtiyarı ilə sileyərham eləyəcək. Öz ixtiyarı ilə bu müsbət işlər görəcək. Ya öz ixtiyarı ilə mənfi işlər görəcək. Buyur fərddə şəxsdə nədir acəl var? Qomda cəmiyyətdə də əcəl var. Hər qomun bir zərfiyyəti var, bir qabiliyyəti var, bir zamanı var, o zamanda yaşayacaqdır. İndi bu qom o zamanda, o zərfiyyətdə, o ömrüdə əcəli var. Çünki bu qabağa düşməz, dalıya düşməz. Bu içki qabağa düşməz, aydındır onun əcəli qabağa düşməsi. Amma Allahu Taala ikisini də gətirir. Mufəssirlərin izahı budur ki, istəyir desin ki, əcəl dalə düşməməğə eyni qabağa düşməğə cimindir. Necə o olmaz buda olmaz. La yastaqdimun və la yasta'xiru. Bu dərrin mənası budur ki, Allahu Taala yer üzündə nəzm-intizam qoyubdur. Allah mutal yərizində qayda qanun qoyubdur. O qayda qanunla yaşasın. O bülvə fəravanlıq verər, bülvə inkişaf verər, cəmiyyət olaraq fəlah verər, zəfər verər, qalibiyyət verər. Onlarla yaşamasa on bülvə məğlubluq verər, tənzül verər və tərqiddən qalma verər. Qomun da cəmiyyətin də ta, qanunu vardı. Bu Quranın gətirdiklərindən biridir ki, necə şəxs qanunlar üzərində yaşayır, xəstələnir və sağlam olur, qom və cəmiyyət də öyrürdü. Ona görə insanların necə əcəlini Allahu Taala bilir, çün özləri nəcür seçəcəklər qovumlar dəcürdü qovumların da acəlləri var Fə, ma təsbiq min ummetin acələha heç bir ummetin acəli qabağa düşməyəcək və ma yəstəxirun bu qeydir Allahın əzəli ilminə gələcəyə ha nisbət tun ilmi var gələcəyə nisbət və arzıld bu ilm insanın ixtiyarı ilə tzadı yoxdur tun Allahutaal bilir İnsan öz ixtiyarı ilə nəcürüş görəcəkdi, gələcəyi bu sistemdə bilir. Və bu geniş bir əqidəvi məsələdir, ilahiyat məsələlərindəndir. Təfsirdə də bir beləm insanlara kifayət eləyir. Buru ki, biz cəmiyyətləri dünyaya gətiririk, yaraduruq, cəmiyyətlərə əcəl veririk. Bu əcəli imtihan üçün insanların ixtiyarında qoyuruq. Eyni halda bilirük, əcəlləri havağa yetişəcəkdi. Laçin insan dünyaya gəlib yetişsin. Necədir cəmiyyətlər dünyaya gəliblər yetişsinlər. Assalamu alaykum və rahmetullah və bərəkət.